İsam Əli Yahya İmad 1968-ci ildə Yəmənin Səbbar kəndində Sələfi Vəhabi cərəyanına tabe olan ailədən anadan olub. İmad ailəsi xüsusən də atası və əmsi Yəməndə Vəhabi hərəkatının təsisçiləri olaraq məşhurdular. Şeyx İsam İmad ibtidai dini təhsilini Yəməndə Səudiyəyə bağlı Vəhabilərə məxsus akademiyada almışdı. Yaşadığı mantiqədə bir çox vəhabi alimlərindən, o cümlədən Əlləmə İmronidən sələfi fiqhi dərslərini almışdı. Sonra isə dərslərini çamilləştirmək üçün Səudiyəyə getmiş və İmam Məhəmməd ibn Səud Universitetində İbn Bazdan dinin əsasları və hədis elmini öyrənmişdi. Vəhabi dövründəki əsas ustadları Qazi Məhəmməd ibn İsmayil İmrani Şeyx İbn Baz, Şeyx Ömər Həkimi, Ustad Ömər Tərmum, Şeyx Əhməd Salame və Qazi Abdullah İbn Nəcd olmuşdu. Kitabları Sələfilik dövründə Şiəlinə əleyhinə 12 imamçı Şiəliyi və qulat arasında əlaqə kitabını yazmışdı. Şiəliyə qəbul edəndən sonra isə həmin kitabə tənqid olaraq 12 İmamçı Şiəliyinin həqiqətləri və xüsusiyyətləri və ya Vəhabilikdən Şiəliyə yolum kitabını yazmışdı. Digər kitabları Vəhabilərlə dialoqun yeni və doğru metodu. 12-ci İmamın qeybini necə tanımaq olar? və Vəhabi şeyxi Osman Xəmislə müzakirəsinin yazılı mətni olan Əzzilzal kitabı və digər kitabları da mövcuddur. Vəhabi dostlarımız, Allah onları hidayət eləsin. Bir oyunun təsirinə düşüblər. Havl, yəni İmam Mehdi Muhammad ibn Hasan əskərinin Allah zuhurunu tezləşdirsin, yəni 12 imamın sonuncusu ilə Buxoro va Müslümdəki din 12 xəlifə sayəsində sağlam və ayaqda qalacaq hədisi arasındakı əlaqə məsələsində deyirlər ki, bu 12-ci imam Amin oyun yayılmış fətvalar, nəyru həbiyə fil-alam, abr dünyadakı Vəhabi kanalları, abr ictimai şəbəkələr Dünyada Vəhabi düşüncələrinin təbliği hesabına baş tutub. Bu haqqda yüzlərlə məqalə yazılıb. Məndə Vəhabi olanda və yazdım Hidayətdən Şiəliyə yolum kitabında yazmışam. Rahlatdım Vəhabilikdən 12-yə. Bu məsələdə aldanmışlardan olmuşam. Düşünürlər ki Daha doğrusu Vəhabi dostlarımız zənn edirlər ki təxminlə araşdırma dəlil əsasında yox. Mövzular arasında ziddiyyət var. Yəni 12-ci imam Mehdi Məhəmməd ibn Həsən Əskərilə Qur'an-ı Kərim arasında. Və bu məsələni hər yerdə yayırlar. Allah yolundan azdırırlar. Allahın hidayət etmədikləri kəslərin çoxu peyğəmbərdən İmam Mehddinin 12-ci imam olması haqqında deyilmiş sözlərə diqqət etməməklərinin səbəbi o yanlış təsəvvürlərdir. Və Habilərin dünyada yaydıqları fikirlər. Yəni guya Mehdi bir tərəfə, Quran isə digər tərəfədir. Mehdi bir tərəfdə, Quran isə başqa bir tərəfdədir. Güya Mehdi yeni Quranla gələcək. Quran Muhammedə nazil olmuş Quranla yox. Allaha sığınıram. Yəni onlar inanırlar ki, Güya Şiələrin başqa bir Quranı da var. Ləddə Şiə. Həmin başqa Quran da indi Güya Mehdi-nin yanındadır. Qazali Misrinin dediyini deyim sizə al-misri və kan rahmetli səsirət sahibi idi elm sahibi idi bir nəfər yanına gəlir öz humum da'iyə kitabında danışır bir çox kitablarında yazır deyirlər ki güya şia'nın resulullah'a nazil olmuş qurandan fərqli başqa bir quranı var Həmin Quran Mehdi'dədir. El-Mehdi səədi bih akhir zamanda gələcək. Qazali rahimehullah -ra -ra deyir. El-Misirli, Kadim Qazali El Tusu yox. Qazali el-Misri El İmam, İmam, İmam Həsən bənda. Ənnanın tələbəsidir. Deyir, Mədinə məscidində idim. Bir cavan gördüm. Saudiya cavanlarından. Yəni Vəhabilərdən. Sürətlə yanıma gəldi. O kullamaqtar yaxınlaşdıqca qəzəbi çoxalırdı. Fə Satanda səslə qışqırdı. Ey Şeyx. Hələ indi siqa. Başqa Qurani da var. Ona dedim ki hələ bu harasıdır. Onlarda ayrı ilah var. Mənə dedi təəccüblü halda. Mən eşitmişdim ki, onlarda başqa bir quran da var. Quran axır. Amma eşitməmişdim onlarda Allahdan başqa ilah var. Ona dedim ki, hələ Buxarasıdır. Onlarda ayrı bir Muhammad da var. Cavan təəccüblə dedi. Və qəl Allahın Allahı Bizim Allahdan fərqlidir? Bəli. Allah. Onlarda sizin Allahdan başqa ilah var. Onlarda Məhəmməd sizin Məhəmməddən fərqlidir. Gedi. Bu necə olur eşq? Cavabdır. Madam ki sən düşünürsən ki onlarda Məhəmmədin Quranından fərqli Quran var. Fə ola bu. Onlarda Məhəmmədə və yedən Allahdan başqa bir Allah olsun. Və o digər Məhəmmədə Qur'an nazil edən Allahqa Muhammed el-Aher başqa bir Qur'an göndərmiş olsun. Qeyra al-Qur'an alləzi nazəla ala Muhammed alləzi arfəna. Təəccübləndi. Dedi: "Bu doğrudur, eşeq." Ona dedim: "Cıx get, ayaqmaq." Qur'an Mədinədə çap olunur. Şeyh Müselman da onu qumda öpüb hörmət edir. Və qumda çap olan Qurani isə sünnə alimi, selefi-sünni və ya vehabi Məkkədə öpüb hörmət edir. Biz də عندنا قزالي ona dedi. Nasranilərdəki kimi Məttanın İncili, Yuhannanın İncili, Markosun İncili kimi deyil. Bizdə bir Quran var. Rasulullah ha nazil olub bu Quran, quran həmin Qurandakı quran, allazi sayati bihi al İmam Mehdi Muhammad ibn Hasan Askəri axır zamanda gətirəcək. İmam Sadiq axı. Bu çox mühüm cavabdır. Şeyx Muhammad Rəzalı deyib, deməli bu fikrin mənşəyi Güya Mehdi yeni Qur'anla gələcək. Jadid ghayr al-Mus'haf alladhi nazzala Rasulullah ya. Şiiaların başqa Qur'anı var iddiasıdır. Güya onlar Rasulullah'a nazil olmuş Qur'andan başqasına inanırlar. Nəticə olaraq o Qur'an güya başqa Qur'andır. Al-Qur'an al-akhar Məhdinin yanındadır və onunla cəhəzəyir. Onlar Şiənin Mehdisinin Qur'anı deyirlər. Resulullahın Mehdisinin Qur'anından fərqlidir. Bu düşüncələr əfsanədir, qıraafatdır. Biz Vəhabi olanda Səudiyədə öyrənmişdik. Bunlar Hind filmlərindəki əfsanələrə bənzəyir. Əfsanədir aramızda yayılıb. Təəssüflər olsun ki, inanmışıq. Mən vəhabilərdən tələb edirəm ki, müraciət etsinlər həqiqətlərə, dəqiq olsunlar məsələlərdə və nisbət verməsinlər Aliməhəmməd məzhebina belə aşağı sözləri ki, ağıllı adam onu deməz. İmam Ali dedi ki: İnsanı mənliksiz fikirlərlə sına. Əgər təsdiq etsə, onun ağlı yoxdur. Belə axmaq sözlərə inananın ağlı yoxdur. Mömin aydınlaşdırar, araşdırar, dəqiqləşdirər. Peyğəmbər hədisində deyilir ki: İnsandan çıxan bir kəlməyə görə 70 il cəhənnəmdə qala bilər. 70 il cəhənnəmdə qalar. 70 il cəhənnəmdə. Bir adi kəlmə. Bəs necə olar ki, həmin kəlmə fəhtdan olsa? Kitabların üstünə Allah kitabına qarşı Qur'an'a istihara məbili Qur'an'a hörmətsizlik edən Allah'a hörmətsizlik edib. Çünki o Allahın kitabıdır. Mən, əgər Şeyx Məhəmməd Qəzal'in kitabına hörmətsizlik etsəm misal üçün. Şeyx Məhəmməd Qəzal'in özünə hörmətsizlik edirəm. Əgər mən Fizi lal-Qur'an kitabına Seyyid Qutbün kitabını hörmətsizlik etsəm, Seyyid Qutbün özünə hörmətsizlik edirəm. Əgər mən Şeyx Məhəmməd Abdülvahabın Tövhid kitabına hörmətsizlik etsəm, Şeyx Məhəmməd Abdülvahaboh hörmətsizlik edirəm və kim Qurana hörmətsizlik etsə, Allah'a hörmətsizlik edir. Qurana hörmətsizlik, Quran Allah'a hörmətsizlikdir. Çünki Allahdır Quranı nazil edən və odu qoruyan bulasa insan hər sözünə görə cavab verəcək. Və kimin üçün Quran önəmsiz olsa, onun üçün Allah da önəmsiz olacaq. Allahı hörmət edən Qurana da hörmət edəcək. Allahı uca bilən Quranı uca biləcək. Buradan da cəray bu məsələni araşdıraq. Ciddi olaq. Bu ciddi məsələdir. Əsas əqidə və dinin əsaslarındandır. Biz xeyal edirik ki, hardasa bir müsəlman ola, istər Şiə olsun, ya Sünni olsun, vəhabi olsun, ya sələfi, ya sələfi, ya Sufi, ya Zeydi, ya Abbadi, ya başqa müsəlman məzhəblərindən olsun. Üçünsə ki, Məhəmməd O məhddi ki Allah onu belə adlandırıb. Çünki o bu Qurana çağırış edir. Allah Qur'an Resuluna nazil olmuş kitabdır. Alif lam mim. Bu kitab onda heç bir şübhə yoxdur. Təqvallar üçün hidayətdir. Yəni Quran təqvallar üçün hidayətdir. Mehdi də taqvallar üçün hidayət. Ola bilməz ki, Mehdi hidayət etsin ilə hidayə Qurandan başqa şeyə. Ola bilməz ki, Mehdi Qurana dəvət etsin Amaməmmədə nazil olmuş Qurandan başqa kitaba. Mehdi hoca əsdərdəndir ki, İbn Teymiyə Vəhab şərhləri, şafii alimləri, həmbeli alimləri, müləlikçilər, müsəlmanların və hamısı elan ediblər ki, o 12-ci idi. Və o Məhəmməd ibn Həsən Əskəridir. Onu Allah özü məbdə adlandırıb. Çünki o elə Quranın dəvət etdiyi şeyə dəvət edir. Esirdə Allahın hidayətindən ayrı bir hidayət yoxdur. Qur'an hidayətindən başqası yoxdur. Qur'an hidayət kitabıdır. Allahın sözü ilə təqvallar üçün hidayətdir. Mehdi də Qur'an-ı Kəriməyə dəvət edir. Kayfa yusaddaq. Ağlı olan vəhabi Müsliman Qur'an oxuyan bu Allahın nazil etdiyi Qur'anı necə düşünə bilər ki Allahın Mehdi adlandırdığı şəxs Allahdan başqasına dəvət edir. Hey Allah. Elə bir Qurana dəvət edir ki, Allahın Quranı deyil. Göyə, yəni Quranla gələcək, Allahın Quranı ilə yox. Eləsi Mehdi deyil. O, Dəccal olar. Təəssüflər olsun ki, yaranmış təsəvvür. Əzdə Saudiyada Vəhabilikdə, Əhlüsünnədə yox. Mehdinin Quranla əlaqəsi haqqında təsəvvür gerçəklikliyə uyğun deyil. Biz gəlmədik. Mehdinin xüsusiyyətləri ilə çünki o, ona görə Mehdi adlandırılıb ki, Allaha tərəf hidayət edir. Rəsulullahə nazil olmuş Qurana dəvət edir.